Salam, mənim əziz qardaş və bacılarım. 2016-cı il inşallah başa çatır. Yaşımızın üstünə bir yaş da gəlir. Eyni zamanda doğma vətənimizi talan, fəlakət həddinə çatdıran il sona çatır. Ölkəmizin hər bir vətəndaşı üçün bu ilin sonunda belə bir qanuna uyğun sual ortaya çıxır. Bu il bizə nə verdi? Bu il Azərbaycan üçün nə ilə əlamətdar oldu? Çox təəssüf ki, bütün bu sualların bir cavabı var. Heç nə. 2016-cı il demək olar ki, hər cəhətdən bizim vətənimiz üçün mənfi oldu. Mənfi. Məhz bu il ərzində ölkəmiz iqtisadi, siyasi fəlakətə düçar oldu. Nəticədə bir vaxtlar zəngin bir ölkə hazırda dilənçi halına düşdü. Amma burası hələ dərd deyil, dərd yarıdır. Özünüz görürsünüz ki, belə bir fəlakət həddində ölkə prezidenti İlham Əliyevdən haqq hesab tələb etmək əvəzinə onun ünvanına mətiyyələr yağdırırlar. Onun güya müdrik bir padşah olduğu, onun hakimiyyəti illərində güya Azərbaycanın dinamik inkişaf etdiyi iddia olunur. Bütün bunların fonunda İlham Əliyevin 55 illik yubiley günlərində onun o qul beçələri lap həddini aşdılar. Ölkənin belə bir fəlakət həddinə olduğu, xalqın dilənçi halına salındığı bir vaxtda bütün bu mətiyyələri və mənasız tərifləri eşitmək lap böyük dərddir. Amma hələ Azərbaycanın özündə yubiley münasibəti ilə keçirilən tədbirləri qoyuram bir qırağa, təsəvvür edə bilərsinizmi ki, Rusiyada və başqa xarici ölkələrdə Əliyevin yubiley tədbirlərini təşkil etməyə neçə milyon xərclənibdi? Bir Allah bilir ki, Rusiyada Əliyevin əsas təbliğatçıları olan o Qusman qardaşları təkcə Əliyevin adı televiziya ekranlarında və qəzetlərdə hallansın deyə nə qədər pul qazandılar, nə qədər. Yubiley ərəfəsində dekabrın 23-də Moskvada TASS informasiya agentliyi ilə hələ arsız-arsız deputat Elmira Axundovanın İlham Əliyev Dəyişikliklər Fonunda Portret adında mənasız kitabının prezentasiyasını təşkil etdilər. Tədbiri açan Mixail Qusman agentliyin direktor müavini qeyd etdi ki, bu tədbir Prezident İlham Əliyev haqqında müasir Azərbaycanın lideri kimi danışmaq üçün daha bir fürsətdir. Bu il Azərbaycanın müstəqilliyinin 25 illiyi qeyd olunur. Bu vaxtın böyük bir hissəsi ərzində Azərbaycan İlham Əliyevin rəhbərliyi altında inamla irəliləmişdi. Bizə xoşdur ki, İlham Əliyevin yubiley ərəfəsində həm bu təzə kitab, həm də Azərbaycan Respublikasının prezidenti haqqında söhbət edə bilərik. İndi də görün, həmin o prezidentasiya haqqında Azərbaycan saytları abırsızcasına nələr yazırlar.
Məşhur yazıcı, publisist Elmira Axundova Postsovet məkanının ən uğurlu pragmativ siyasi xadimi İlham Əliyevin qazandığı uğurun fenomenini təhlil edir. Necədir mənim əzizlərim? Hı? Xoşunuza gəlirmi bu sözlər? Axı həqiqətə varanda məlum olur ki, Əliyevin ən böyük dırnaqarası uğuru o olub ki, xalqı dilənçi halına salıb. Milyardlarla dollar isə Əliyevlərin, Paşayevlərin və başqa oliqarxların xarici bank hesablarına köçürülüb. Bu belədir. Onun uğuru tamamilə bərhal halına salınmış iqtisadiyyat və bank sistemi, ölkədəki siyasi özbaşınalıq, dünya birliyinin nəzərində Azərbaycanın rüsvayçı siması, onun qeyri-hüquqi dövlət kimi tanınmasıdır. İndi görürsünüz ki, pul və küri diplomatiyası nələrə qadirdir? Hı? Bir tərəfdən acından ölməkdə olan xalq, digər tərəfdən isə pulunu ver, qoy səni gecə-gündüz tərif və mət etsinlər. Amma dərd burasındadır ki, o pulları Əliyev öz cibindən vermir ha. O pullar xalqın cibindən oğurlanıb, yəni sizin, bizim pullarımızdır. Xalqa lazımdır mı belə tərif? Aç xalqın harasına yaraşır ki, onun oğru prezidentini bu cür məhd etsinlər. Hı? Axı bu pulları Qusmanların, digərlərin cibdaşına doldurmaqdansa, onların hesabına bir neçə kəndi abadlaşdırmaq, neçə-neçə xəstəni müalicə etmək, neçə-neçə təqaüdçünün təqaüdünü artırmaq, neçə-neçə acın qarnını doldurmaq olardı. Bu belə deyil. Hı? Ona görə də mənim əzizlərim, mənim xalqıma Qusmanların Əliyev haqqında dediyi alçaq təriflər yox, onun öz həyatı. Onun güzaranı lazımdır. Güzaranı. Xalqa lazım olan odur ki, prezident bu xalq haqqında nə düşünür, yaxud heç düşünmürmü? Axı Qusmansız da dünya bilir ki, İlham Əliyev bu ölkəni xoruza yük etmişdir, xoruza. Qərbdə də, şərqdə də hamı bilir ki, Əliyev bu zəngin ölkənin cəmatını dilənçi gününə salıbdı. Daha bir misal gətirim sizə. Yadınızdadırsa, sizə demişdim ki, Əliyev hökuməti çox böyük miqdarda pullar verməyə hazır idi ki, tək Mehriban Əliyevə ilə Rusiya prezidenti Vladimir Putinin birgə şəklini çəkib, İlham Əliyevə ərməğan etsinlər. Demişdim ki, hökumət Moskvada hökumət adamlarına yalvarmaqdan bu yazıq bülbül oğlunun boynu üzülüb armud saplağına dönmüşdü. Amma nə faydası? Pullar getdilər, amma şəkil çəkdirmək mümkün olmadı. Çünki Putin o tayfanın tayı deyil ki, bu cür mənasız, abırsız işlərlə məşğul olsun. Abırsız. Putin Şəhrizadın nağıllarını çoxdan oxuyan adamdır. O öz abrını, öz dövlətinin çəkisini bilən adamdır. Amma təkcə bununla başa çatan işdir. Bəyəm, bu Əliyevlərin fırıldaqları? Hı? Parisdə Azərbaycan şəhərciyi tikirlər. Azərbaycan şəhərciyi. Dağıstanın bir hissəsini abadlaşdırıblar. Volqaqradda, Həştərxanda neçə-neçə parklar salıblar. Dünyanın onlarla ölkəsində Heydər Babaya heykəllər ucaldıblar. Vatikanda sökülüb dağılmış katakombları bərpa ediblər. Kitabxanaları təmir ediblər. Bir sözlə, milyard dollarlarla xalq pulunu bu minvalla yelə veriblər. Amma bu xalqa bir qara qəpik də verməyiblər. Qara qəpik. Bəzi hallarda təvəzzükarlıqdan ümumiyyətcə söhbət gedmir. Nə olur, babana? Özləri üçün böyük məclislər düzəldirlər. Təmtaraqlı
toylar düzeldirlər, yübileyler düzeldirlər. Yaraşır mı bu dövlət məmuruna? Ne oldu babana? Mən öz 50 illiyimi Ağcabədidə köçkünlərlə keçirmişim. Bu mənim təbiyyətimdir. İkincisi bu bir yol göstərir. Belə olmaq lazımdır. Təmtəralı toylar, ad günləri, yübileyler, bahalı hədiyələr. Bunu yığışdırın, bəsdirin. Və kim bunu eləyir, bilir kimi mən nəzərdə tuturam. Bu həm yerli icra orqanlarına aiddir, mərkəzi icra orqanlarının rəhbərlərinə də aiddir. Nə oldu babana? Vəzifəli şəxslərin uşaqları qudurqanlıq edirlər, insanları təhqir edirlər, özlərini apara bilmirlər. Kim onlara bu statusu verib cəmiyyətdə? Onların, necə deyərlər, güvəndiyi adamları mən təyin eləmişim vəzifəyə. Mən də çıxardacağım lazım bildikdə. Və əgər bir də bilsəm ki, kiminsə ailə üzvü hardasa xuliqanlıq eləyir, nadanlıq eləyir, özünü apara bilmir, o adam həbs ediləcək, atası işdən qovulacaqdır. Nənə? Atası işdən qovulacaqdır. Kim sənin kişi var? Təsəvvür edin ki, əgər o pulların heç olmasa bir hissəsi Azərbaycanın özünə, xalqa sərf olunsaydı, İndi ölkə özü cənnət olardı. Onun xalqı isə yağ balın içində yaşayardı. İnanın, bu belədir. Mənim əziz xalqım, axı siz çoxdan anlamalıydınız ki, İlham Əliyevə siz lazım deyilsiniz. Qətiyyən. Sizin onun haqqında nə düşündüyünüz də onun vecinə deyil. Çünki onun ağası bu xalq deyil. Onun xaricdəki ağalarıdır. İlham Əliyevin gözündə bu xalq bir çöpə belə dəyməz. Görmüşsünüz, Əliyevin təyin etdiyi deputat sizin haqqınızda nələr deyir? Deputat Aslan Şahverdiyev sizin Rusiya bazarlarında alver etməklə öz ailələri üçün pul qazanmağa məhkum edən övladlarınıza cəmiyyətin muşqusu, yəni artığı deyir. Moskva bazarlarında alver edən hansı Azərbaycanlıdan soruşsan, cibində ali təhsil diplomu gəzdirir. Bu belədirsə ha, o ali savadlı insanları kim məcbur edib ki, meyvə tərəvə satsınlar? Hı? Axı İlham Əliyev onları məcbur edib, məgər bunu bilmirsiniz? O məcbur edib. Bu zavallılar öz torpağında babat bir iş tapa bilsəydilər. Nəyə görə Rusiya axışmalıydılar, hay? Kimdir onları Azərbaycanda işə götürən? Azərbaycanda ancaq Əliyevin qohumları, Əliyevin yaxınları ancaq işləmək hüququna malikdir. Qalanları isə hara cəhənnəm olursa olsun, qoy olsunlar. Bax, budur Əliyevin əxlaqı, onun dini, imanı. Mənim əzizlərim, il başa çatır. Görün, Əliyev Azərbaycana nə günə salıb ki, ha? İndi o, Beynəlxalq Valyuta Fondundan və digər beynəlxalq təşkilatlardan pul dilənir ki, batmaqda olan iqtisadiyyatı bir təhər xilas etsin. Amma bu pulu da ona verən yoxdur. Yoxdur. Bilirsiniz niyə? Çünki dünyada hamı gözəl bilir ki, onların bu pullarını qaytaran olmayacaq. Olmayacaq. Niyə? Çünki Azərbaycan onsuz da dağılacaq. Və onlar öz pullarını heç kimdən tələb edə bilməyəcəklər. Bax, dünyada bunu hamı bilir, amma bircə siz bilmir və siz anlamırsınız. Mənim əziz xalqım, daha nələrlə yadda qalacaq ötən il? Hə, yaxşı yadıma düşdü. Rüsvayçılıqla başa çatan aprel müharibəsi ilə. Əliyev daha bir qanlı savaşa gedərək yüzlərlə cavan balalarınızı qurban verdi ki, xalqın diqqətini ölkənin ağır problemlərindən bir daha yayındırmış olsun.
Ama yayındırabildi mi? Necə yayındıracak ki, həm müharibədə rüsvayçılıqla məğlub oldu, həm də xalqın maddi durumu gün bə gün daha da ağırlaşır. Bu xalqın dərdi az idi mi ki, anaların ürəyinə daha bir dağ çəkdi İlham Əliyev, dağ. Bu günlərdə Bakıdan bir qonağım vardı, Molladı. Misirdə qumda təhsil alsa da, hazırda Rusiyada yaşayır. Yazığın qorxusundan onun adını çəkmirəm. Görün nələr deyir o molla. Əliyevə dəccal deyənlər haqlıdırlar. Dəccalın lap böyüyü elə İlham Əliyevdir. Amma mən onu Yezid adlandırardım. Yezid. Müaviyanın oğlu Yezid. O Yezid ki, Peyğəmbər nəvəsi İmam Hüseyin onun başının dəstəsi ilə birlikdə Kərbəla düzündə şəhid etdi. Şək etməyin ki, Yezid də onun atası Müaviyə bin Süfyan da əsrlərdir cəhənnəm modunda yanırlar. Heydər və İlham Əliyevlərə nəzər salanda görürük ki, sanki Müaviyə və Yezid qəbirdən xortluyurlar. Azərbaycan isə başdan başa bir Kərbəladır ki var. Nardaranı yada salın. Ölkənin başqa yaşayış məskənlərini, yüzlərlə zindanlarda yatan vicdan məhbuslarını yada salın. Bunların Kərbəladan nə fərqi var, hə? Nə fərqi? Heç bir fərqi yoxdur, hə? Əliyev ölkəni elə günə salıb ki, özünə dindar deyən, namaz qılan hər bir şiyə təqib olunur, o məcburdur ki, ölkədən qaçıb, canını qurtarsın. Bundan daha yaxşı Kərbəla. Hı? Mənim əzizlərim, öz-özümə fikirləşirdim ki, molla sözün düzünü deyir. Baxıram, Əliyevlərin və Paşayevlərin dəbdəbəsinə, digər tərəfdən isə mənim o zavallı xalqımın dilənçi halına, görürəm ki, xalqımın başına bu cür müsibətlər gətirən adamı ancaq Yezid adlandırmaq olar. Onlar Yezidin əsl varisləridir. Onlar bizim bədbəxtliyimiz üzərində özlərinə xoşbəxt həyat qurublar. Xoşbəxt. Baxın, hansı qızıl qəsrlərdə, hansı dəbdəbəli saraylarda yaşayırlar onlar. Məgər bunlar Yezidin qızıl qəsrləri deyilmi? Hı? Diqqət edin. Görün, Wikileaks nələr yazır Əliyevlərin bu dəbdəbəli haqqında? Amerika Birləşmiş Ştatlarının keçmiş səfiri Donald Lu öz dövlətinə yazdığı məktubda görün nə deyir. Bakıda olan müşahidəçilər çox vaxt deyirdilər ki, bugün Azərbaycan Avropadakı orta əsr feodal qaydalar əsasında idarə olunur. Bir-biri ilə sıx əlaqədə olan bir yığın ailələr ölkənin müəyyən coğrafi rayonlarına, onun iqtisadiyyatın sahələrinə nəzarət edir. Adama belə gəlir ki, bu ailələr qazancı bölüşdürülməsi məsələsində öz aralarında müəyyən razılığa gəliblər. Ailələr həmçinin cinayətkar razılığa gələrək dövlət mexanizmləri hesabına özlərini xarici rəqiblərdən qoruyurlar. Dövlət sərhəd xidməti, Dövlət Gömrük Xidməti və Vergi Nazirliyi kimi qurumlar özləri əngəllər yaratmaq hesabına öz vəzifələrini həll edirlər. Bu belədir. Nəticədə artmaqda olan neft və qaz gəlirlərinə baxmayaraq, iqtisadiyyat bir ovuc şəxsə xidmət edir. Bu şəxslər Azərbaycanın elitasıdır. Heç kim bilmir ki, Heydər Əliyev fonduna pullar haradan gəlir. Amma çoxları bilir ki, neftin satışından gəlir bu pullar. Çoxları bilir. Əməkdaşlığın bir sıra lətifəyə oxşar məruzələri var ki, nazirlikləri bu fonda pul verməyə məcbur edirlər.
fondu özü Bakının mərkəzində, hətta neft şirkətinin binasından da hündür bir binada yerləşir. Bir müxalifətçi bu yaxınlarda mənə dedi ki, fonda pul köçürmək haqqında çeklər sonradan yerli məmurların azad fəaliyyət göstərməsi üçün icazə kağızı hesab olunur. Bunun mənası odur ki, o məmurlar sübut edə bilirlər ki, fonda müntəzəm pul köçürürlər. Ona görə də onlar öz biznesini maniyyəsiz daha da genişləndirmək imkanını əldə edir, qazanırlar. Wikileaks'in bu məruzəsində Paşayevlər klanının biznes imperiyası da hər tərəfli təsvir olunur. Ondan bəzi hissələri sizə çatdırıram. Paşayevlər ailəsi Paşa Holding, Paşa Bank, Paşa Insurance, Paşa Construction və Paşa Travella sahibidir. Ailənin əlində Lider TV kanalları vardır. Nərgiz kosmetika şirkəti də onun əlindədir. Beləliklə onlarla bank bu ailənin əlindədir. Bu ailənin əlindədir. Belə-belə işlər mənim əzizlərim. Görün bu iqtidar nə işlərlə məşğuldur. Bütün bunlarda tanış olanda adamın lap ürəyi bulanır. Axı bütün biznes imperiyalar xalqdan oğurlanmış pullar hesabına ucaldılır. Bunu bir daha əyani sübut etmək üçün istəyirəm. YouTube-da olan bəzi video çarxları sizlərin nəzərinizə çatdırım. Baxın, təkrar baxın. Bilin, kimdir sizin dərdlərinizin, faciələrinizin əsl günahkarı? Baxın, mənim əzizlərim, söhbətimin sonunda sizi yeni ilinizi təbrik edir. Sizlərə arzu edirəm ki, gələn il xalqımız üçün heç olmasa bir az yüngül keçsin. Qoy bizim həyatımızın sonunda görünən işartıcı axıra dək sönməsin. Qoy mənim xalqım öz başına çarə qıla bilsin. Mənim xalqım bilməlidir ki, bu Yezid İlham Əliyevin zülmündən azad olmasa, bu xalq və dövlət məhv olacaq. Bu belədir. Sonda bunu da bildirim ki, bizim kollektiv bir aylığa məzuniyyətə çıxır. Ona görə də növbəti verilişimiz fevralın birində olacaqdır. Allahdan sizlərə əmin amanlıq, xoşbəxtlik arzulayıram. Bu yeni ildə, mənim əzizlərim, yeni iliniz mübarək olsun. Yeni ildə görüşən edək. Salamat qalın. Allah dadınıza çatsın. Amin. London, dünyanın ən bahalı şəhərlərindən biri. Bu şəhərdə əmlak sahibi olmaq möhtəşəm yatırım sayıla bilər. Hələ bu mülklər şəhərin bahalı məhəllələrindədirsə. Son jurnalist araşdırmaları üzə çıxarıb ki, Azərbaycan Prezidenti İlham Əliyevin övladlarının Londonda azı 3 malikanəsi var. Dəyəri milyonlarla dollarla ölçülən bu malikanələr jurnalistlərin sənədlərlə sülhdə yetirə bildikləridir. Üçünün qiyməti azı 60 milyon dollar olan bu mülklərin əsl sahibinin kimliyini gizlətmək üçün offshore şirkətlərdən istifadə edilib. Həmin mülklər Virgin və Panama adalarında yaradılmış şirkətlər vasitəsilə alınıb. Mülklərdən biri Britaniyanın Virgin adalarında qeydiyyatdan keçmiş Capri Marketing Incorporation firmasının pərdəsi altında gizlədilib. Bu mülk Londonun ən varlı yerlərindən olan Knightsbridge 199 ünvanda yerləşir. Həmin binadan mənzillərin ilkin satış qiyməti 1 milyon dollardan 25 milyon dollar arasındadır. İndiki bazar qiymətləri ilə mənzillər daha da bahalanıb. Prezident qızlarının başqa bir əmlakı, ən qədim və bahalı məhəllələrdən sayılan Kenwood House-dadır. Bu imarəti 1998-ci ildə İlham Əliyev hələ Sokarda vitse-prezident olan vaxt Isle of Man adalarında qeydiyyatdan keçmiş Beckford Services şirkəti alıb. Şirkətin qeydiyyat sənədlərində şəxsi ünvan kimi isə Sokarın Bakıdakı rəsmi ünvanı Neftçilər Prospekti 73 göstərilib. Turist haykuyundan uzaq, yaşlı yarpaqların əhatəsində sakit, hüzurlu məkanda yerləşən bu imarətin qiyməti azı 25 milyon dollardır.
2010-cu ildə İlham Əliyev və xanımı Mehriban Əliyeva öz paylarını qızları Leyla Əliyevanın adına keçiriblər. Üzü Londondakı məşhur Hyde Park'daki natiqlər gücəsinə baxan binanın 4-cü və 5-ci mərtəbələrindəki bütün mənzillər də prezident ailəsinə məxsusdur. Prezident qızlarının Londonda yeni, daha bir mülk almaq planları varmış. Belə ki, bir il öncə Virgin Adalarında Leyla və Arzu Əliyevanın səhmdarı olduğu Exaltation Limited adlı yeni bir şirkət qeydiyyatdan keçirilib. Panama Papers-ə sızmış məlumatlardakı şəxsi yazışmadan bəlli olur ki, həmin şirkət Londonda mülk almaq üçün müqavilə imzalamaq ərəfəsindədir. Amma araşdırma müəllifləri bu şirkətin hansısa mülk alıb almadıqlarını aşkara çıxara bilməyib. Prezident administrasiyası London mülkləri ilə bağlı araşdırmaya hələ ki münasibət bildirməyib. Amma Yeni Azərbaycan Partiyasından millət vəkili Yevda Abramov Azadlıq Radiosuna deyib ki, prezidentin övladlarının malikanələrinin olmasında qeyri-adi bir hal yoxdur. Prezidentin nə bilim neyisə ortaya çıxarılıb. Prezidentin evi də olar, qəşri də olar, imarəti də olar, istirahat yeri də olar. Prezident adi adam deyil. Prezident mən deyiləm ki, evdə məlim bankomatdan aldığı maaşla dolana bilsin. Prezidentin mincə problemi var, mincə dərdi var. Problemlərin həllinə daha nələr eləmir. O dövləti belə rahat salır, o bir dövləti belə rahat salır. Azərbaycan xalqının əminamanlığını qoruyur, saxlayır. Britaniya mediası Londonun dəbdəbəli malikanələrinin korrupsiya ilə əldə olunmuş sərvət simvoluna çevrildiyini yazır. The Mail on Sunday qəzeti yazır ki, ümumilikdə əcnəbi diktatorların Londonda bahalı mülk alması sadə londonluların özünə ev almasını çətinləşdirib. Qəzet iddia edir ki, Birləşmiş Krallığın mülkiyyət bazarına hardasa 26 milyard dollar korrupsiya pulları yatırılıb. Təkcə 2013-cü ildən 2014-cü ilə qədər Londonda əmlakın qiyməti 26% bahalanıb. Bu cür evlər heç də həmişə orada yaşamaq niyyəti ilə alınmır. Bu, sadəcə pul yatırmağın bir yoludur. Oliqarxların istəyi odur ki, pullarını Rusiya, Ukrayna, Qazaxıstan və ya bu kimi ölkələrdə deyil, daha etibarlı yerdə saxlasınlar. London bu baxımdan etibarlı yerdir. Azərbaycan Prezidentinin ailəsinin Londondan başqa Moskva, Karlovy Vary, Dubai mülkləri ilə bağlı da jurnalist araşdırmaları olmuşdu. Ailəyə məxsus mülklərin ümumi dəyəri 140 milyon dollar civarında qiymətləndirilir. Gel al gel.
cephada halak olmuş Azerbaycanlı askerlerinin pulları Avropalılara rüşvet gisminde verirler. Bu haqda Azadlı Gazetinin saytı haber verir. Gazetin malumatına göre bu haqda Milli Şura'nın rahbari Cemil Hasanli, beynəlxalq matbu organlarının kuru diplomatiyası hakkındaki derkisini şerh ederken öz Facebook sayfasında yazmıştır. Onun sözlerine göre Avropalı deputatları pula satın almakla Azerbaycan iktidarı ona nail olmuşdur ki, 2013 ilin yanvarında Azerbaycan'da insan haklarını ve siyasi mahbuslarının hukuklarının pozulması hakkında Alman deputatı Christopher Strasser'in maruzası rad edilmiş. Bildirmişti ki, güya Azerbaycan'da siyasi mahbus yoktur. Bu utanç katiren sazişin ahlaki ve hukuki cihatlarını nazara alsak, onda belə malum olur ki, bu Azərbaycan üçün mutlak rüsvayçılıqdır, deyə Cəmil Hasanli vurğulamışdır. Ankara Mahkəməsi Türkiyə Kütləvi İnformasiya vasitələrində Rusiya səfiri Andrey Karlovun ölümü ilə bağlı təqiqatın işıqlandırılmasını qadağan etmişdir. Bu haqda Russia Today xəbər verir. Anadolu Akentliyi mənbaya istinadla yazır ki, Rusiya səfiri Andrey Karlovun ölümü ilə bağlı təqiqatın işıqlandırılmasının qadağan edilməsi Ankara Prokurorluğunun Cinayət Təqiqatları Bürosunun təşəbbüsüdür. Həmçinin qeyd olunur ki, Kütləvi İnformasiya vasitələrində səfirə hücum anının şəkillərini dərc etməkdə qadağandır. Xatırladaq ki, Rusiya səfiri Andrey Karlov dekabrın 19-unda Ankara Müasir İncəsənət Mərkəzindəki sərkidə çıxış edərkən öldürülmüşdür. Bu yaxınlarda bazı Dağıstan saytlarının dərc etdiyi videolarda Azərbaycan sakinlərini şikayət edirlər ki, hakimiyyət onları istifadə etdikləri kənd təsarrufatı torpaqlarından milli alamatla körə qovur, Dağıstana getməyə macbur edirlər. Bu haqda 10 Kavkaz Analitik Portalı xəbər verir. Qeyd olunur ki, Kütləvi İnformasiya Vasitələri Azərbaycan mamullarının ölkənin SSR-ini dağılması nəticəsində öz doğma torpaqları etnik azlıq vəziyyətinə düşən köklü xalqlarına münasibata toradikləri özbaşınalıqları haqqında dəfalarla yazmışlar. Məsələn, bir neçə il əvvəl Xırax Uba kəndinin səkinləri Azərbaycandan macburi suratada Rusiyaya köçürülmüşlər. Çünki Bakının bu torpaqlara alaqadar öz planları ortaya çıxmışdı. Hakimiyyət belə qərara gəldi ki, bu torpaqlardan öz istidayı kimi istifadə etsin. Ona belə gəldi ki, qazablanmış səkinlər zayıf halqadır. Bu zaman hakimiyyət qərar gəldi ki, etnik zəmində iş görsün. O bayan etdi ki, Laskilər çıxın kedin buradan Dağıstana, deyə Darman Fondunun direktor muavini Amil Sarkarov bildirmişdir. İsrailin Müdafiə Naziri Avigdor Liberman Yahudiləri Fransadan İsrailə köçməyə çağırmışdır. Bu haqda Lentaru yazır. Bu sizin ölkəniz deyil, sizin torpaq deyil. Çıxın Fransadan İsrailə gəlin. Əgər Yahudi qalmaq istəyirsinizsə, əgər istəyirsinizsə ki, sizin uşaqlarınız və navalariniz də Yahudi olsunlar, tərk edin Fransanı, İsrailə axışın kəlin, deyə Liberman Harez qazetinə bildirmişdir. Həmçinin qeyd olunur ki, naziri bu cür bayanat verməyə 5-ci Respublika iqtidarının Fələstin-İsrail münaqişəsinin tənzim etməyə dair planları təhrik etmişdir. Azərbaycan parlamentinin deputatı Aslan Şahverdiyevin Rusiyada yaşayan Azərbaycanlıları təhqir etməsi, onları cəmiyyətin müşgurtu adlandırması orada yaşayan həmvətənlərin dair qazabina səbəb olmuşdur. Bu haqda Minvala saytı yazır. Burada qeyd olunur ki, Az Euronews saytının informasiyasına görə bu məsələni Rusiyada yaşayan Azərbaycanlı qanuni oğrular müzakirə etmişlər. Malumatlı mənbə xəbər vermişdir ki, elçinin
Peterski lakabli maşhur kriminal avtoritet Aslan Şahverdiyev'a zang ederek ona uzr istemek için bir gün vakt vermiştir. O hamçinin haberdarlık etmiştir ki eğer deputat uzr istemezse onda o onun amlakını garat ederek yandıracaktır. Ogozo bats urat sabzazu konchi karandarisht ana salam gunsada qahabnak uda gorsht erkhuni baqu qashungorishana shibalubazdi ogozo bats urat sabzazu konchi karandarisht ana salam gunsada احب نکودا غورشت ارخونی باقو قشنگو ریشان اشی با و بازی قشنگو ریشان اشی با و بازی قشنگو ریشان اشی با و بازی Hörmətli televiziya tamaşaçıları. Sizi deyib gəlmişəm, ey bizim türk dilli qonşularımız. Hər dəfə olduğu kimi, bu dəfə də öz vədimə əməl edərək, hər şeyi öz adı ilə sizlərə çatdırmaq istəyirəm. Hörmətli tamaşaçılar, sizə məlumdur ki, bir neçə gündən sonra 2016-cı il başa çatır. Allahın köməkliyi ilə bu ili biz sağ-salamat başa vururuq və 2017-ci ilə qədəm qoyuruq. İl dəyişir, bu təqvim ili ilə yaşayan bir çox başqa dünya xalqları kimi biz də yeni ili
bayram edirik. Ona görə də bir müsəlman, bir mümin müsəlman qismində sizin yeni ilinizi təbrik edirəm. Allahdan arzu edirəm ki, bu yeni ildə o özü bizlərə və sizlərə rəhm eləsin. Qoy yeni ildə arzularınız hamısı çin olsun. Allah Teala'dan sizin hamınıza gözəl həyat, bol bərəkət, yaşayış, yaxşı qazanc, ailə səadəti, can sağlığı, bütün ailə üzvlərinizlə birlikdə xoşbəxt yaşamağınızı arzu edirəm. Hörmətli dostlar, qayda belədir ki, ötən ili yola salanda biz gərək o ildə olanlara bir daha nəzər yetirək, bir il ərzində baş verənləri bir daha gözümüzün qarşısından keçirək, onları qısaca da olsa təhlil eləyək ilə yekun vuraq ki, təzə ildə nələrin bizi gözlədiyini, hansı hadisələrlə qarşılaşa biləcəyimizi, ilin xoş və yaxud bəd gəlməsini bu bayram gecəsində heç olmasa sadə şəkildə də olsa gözümüzün önünə gətirək, təsəvvür eləyək ki, daha inamla öz işimizi bilə-bilə yeni ilə qədəm qoya bilək. Ona görə də mən qısaca 2016-cı il ərzində Azərbaycanın bir illik taleyini, tarixini bəzi əsas məsələləri əsas tutmaqla sizə çatdırmaq istəyirəm. Bunun üçün mən söhbətimi iki hissəyə bölürəm. Birinci hissədə Azərbaycan dövlətinin və onun indiki iqtidarının beynəlxalq aləmdə fəaliyyəti, Azərbaycan dövlətinin xarici siyasət sahəsində qazandığı uğurları və qazana bilmədiyi uğurları, əldən verdiyi şansları, həm də böyük səhvlərini və nöqsanlarını sizə çatdırıram. Şübhəsiz, indi mənim sizə dediklərim əvvəllər olduğu kimi mənim öz şəxsi fikirlərimdir. Mən öz gördüklərimi, öz bildiklərimi deyirəm və heç kimə öz fikirlərimi zorla qəbul etdirmək fikrində deyiləm. Həm də belə hesab etmirəm ki, mənim dediklərim həqiqətdir, Quran ayəsidir, qalanları hamısı yalandır. Hər bir insanın öz fikri, öz baxışı var. Mən onların hamısına hörmətlə yanaşıram və arzu edirəm ki, mənim dediklərimə də eyni hörmətlə yanaşacaqsınız. Hər halda bütün bunlardan asılı olmayaraq, mən belə başa düşürəm ki, sizin haqqınız var ki, öz dövlətinizin xarici və daxili siyasətində olan müəyyən, heç olmasa əsas məsələləri obyektiv şəkildə öyrənəsiniz, biləsiniz və bunun əsasında da yeni ildə və gələcək illərdə öz fəaliyyətinizi planlaşdıra biləsiniz. Hörmətli tamaşaçılar, son
13 il ərzində artıq 14-cü ildir ki Heydər Əliyevin Gülməşəkər oğlu İlham Heydər oğlu Əliyev Azərbaycanın prezidentidir. Bu illər ərzində sizin hamınız, yəni Azərbaycanın bütün vətəndaşları öyrəşiblər ki Azərbaycan televiziyası, Azərbaycanın qəzetləri, saytları və digər kütləvi informasiya vasitələri bəzi kiçik istisnalar olmaqla həmişə İlham Əliyevin müdrikliyindən, dahiliyindən və onun xarici siyasətinin çox böyük uğurundan sizlərə söhbət ediblər. 16-cı ildə də belə də olubdur. Həmişə danışıblar, deyiblər ki, sən demə, Azərbaycan nəinki regionun, həm də az qala dünyanın ən aparıcı dövlətlərindən biridir, sən demə, dünyanın taleyi Azərbaycansız ötüşə bilməz, sən demə, İlham Əliyevin sözü olmadan dünyanın heç bir yerində, heç bir dövlətində, heç bir məsələ keçmir, həll olunmur, amma nədənsə, Azərbaycan vətəndaşlarının özləri həqiqətdə bunların heç birini görməyiblər. Yəni, sözləri eşitiblər, sözdə bunlar hamısı olub, amma əməldə bunların heç biri olmayıbdır. Yəni, həmişə İlham Əliyev iddia edib ki, Azərbaycan analogsız inkişaf eləyir və olubdur regionun ən aparıcı dövləti. Yəni, götürək, məsələn, bizim Cənubi Qafqazda 3 respublikanı həmişə barbar bağırıb ki, sən demə, Azərbaycan öz iqtisadi potensialına görə, öz inkişaf artımına görə, öz inkişaf tempinə görə, qudrətinə görə, ordusuna görə, hərbi xərclərinə görə ən irəlidə gedir. Hərbi xərclərinə görə doğru deyir, irəlidə gedir. Hərçənd ki, burada da bir əmma var, çünki o hərbi xərclər ki, büdcədən ayrılır, onların hamısı silahlanmaya getmir. Siz gözəl bilirsiniz ki, o işlərlə məşğul olan adamların hamısı o pulda öz payı var. Ən böyük payı olan da İlham Əliyevin özüdür. Yəni, büdcədən ayrılır pullar, 10 manata olan şeyi 100 manata yazırlar, o qalan artığın öz aralarında bölüşdürürlər. Buna baxmayaraq, yenə də deyək ki, hərbi büdcəsinə görə Azərbaycan nəinki Zaqafqaziya Respublikaları içərisində hətta bəzi başqa dövlətlərinlə müqayisədə də öndə gedir. Amma bunun farslar demişkən iki fayda, nə faydası var? Yəni bu xalqa, bu cəmaata nə faydası var? Azərbaycanın bu bir il ərzində xarici siyasətinin ən böyük dırnaqarası uğuru ondan ibarət olub ki, Azərbaycan dövlətinin prezidenti Ruslar demişkən izqoya çevrilib. Yəni, dünyanın qabaqcıl ölkələrində, Avropa ölkələrində, Amerika Birləşmiş Ştatlarında, hətta Rusiyada və s. başqa dövlətlərdə onu gözü ilə görmək istəyən yoxdur. Mən biraz doğru dildə danışıram ki, tamaşaçılar məni düzgün başa düşsünlər. Ona görə belə ifadələr işlədirəm. Amma həqiqətən də bu belədir. Çünki əgər izləyirsinizsə, onda bilməlisiniz ki, bütün qərb mətbuatı, Amerika, Avropa, Britaniya, Rusiya, başqa dövlətlərin mətbuatı bu bir il ərzində İlham Əliyevin və bütövlükdə Əliyevlər klanının Azərbaycanda törətdiyi ədalətsizliklər, haqsızlıqlarla yanaşı beynəlxalq aləmdə törətdiyi qeyri-qanuni, qeyri-insani hərəkətlərdən az qala hər gün ağız dolusu yazırlar. Bunun nəticəsi olub ki, İlham Əliyevin o məşhur kürü diplomatiyası, ayrı-ayrı dövlətlərdə siyasətçiləri, deputatları, dövlət xadimlərini pulla ələ almaq siyasəti fiyaskoya uğrayıb. Daha nə pul işləmir, nə də kürü işləmir. Çünki
Avropa'da da, Amerika'da da başa düşüblər ki, bu yolla onlar öz dövlətlərini parazitləşdirirlər. Yəni bu virus, xəstəlik, rüşvət elə bir miqyas alır ki, birazdan onlar öz dövlətlərini də yığıb yığışdıra bilməyəcəklər. Yəni öz canlarının hayındadırlar. Azərbaycanın hayında deyirlər. Ona görə də onlar bu məsələlərə demək olar ki, nöqtə qoyublar. Ən bariz nümunəsi də bizim indi hazırda yaşadığımız Rusiyadadır. Ki əvvəllər ki, Əliyevlər hakimiyyət olan dövrdə, hakimiyyət başında olan dövrdə təqribən 1 milyard dollar lobbiçiliyi fəaliyyətinə görə Rusiyada maya qoymuşdular. Bu 16-cı ildə Allahın köməkliyinə olan hamısı puça çıxdı. İndi tək tük adamlar ola bilər ki, Rusiyada Azərbaycan haqqında nəsə bir xoş söz deyə bilsinlər. Var bəzi analitiklər, politologlar, jurnalistlər ki, yazırlar. Əlbəttə, İlham Əliyevi də tərifləyirlər. Amma hamı bilir ki, Rusiyada, hamı bilir ki, bu adamlar kimlərdir və onlar niyə görə bunu yazırlar? Çünki onların hamısı Azərbaycana bir, üzr istəyirəm, inək kimi baxırlar. Hamısı daraşıb, südünü əmir. Ona görə də onlara toxunmurlar. Həm də bir səbəb də var ki, niyə Rusiyada onlara toxunmurlar? Çünki o adamlar Rusiya dövlətinin əleyhinə işləmirlər. Ona görə də özlərinə pul qazanırlar, qoy qazansınlar. İkincisi, onların yazdıqlarından, dediklərindən, Rusiyanın siyasətində nə təsir var, ya Azərbaycanın, Azərbaycanların canına nə faydası var, danışırlar. Amma İlham Əliyevə xoş gəlir ki, Rusiyada filan, politolog filan sözü yazıbdır. Mən yazsın. Şəxsən biz, məsələn, Tanış Hərəkatının nümayəndələri də bu adamlara heç toxunmuruq. Niyə görə? Çünki onlar bizdən yazmırlar. Yazsalar, əlbəttə ki, biz də onların cavabını verərik və biz də bir də yazmazlar. Bax, bu İlham Əliyevin xarici siyasəti. Qaldı bir məsələ. Siz bilirsiniz ki, Azərbaycan dövlətinin bir dənə böyük dərdi var xarici siyasət sahəsində. Bu da Qarabağ məsələsidir. Bu bir il ərzində də elə 13 ildə eşitdiklərinizi elə eşitmişsiniz. Bugün alarıq, sabah alarıq, ay bu olacaq, ay bu olacaq. Ortada heç bir şey olmurdu. Olan olan nə olubdu? Bircə dənə olub ki, aprelin əvvəlində İlham Əliyev yenə qanlı bir savaş başladı Qarabağda və bu savaşda bugünə kimi hələ tez-tez deyir ki, ay biz qalib gəldi, ay bizim şərəf səhifəmizdir, şan səhifəmizdir, aprel müharibəsi zad, amma sizlərdən çoxu da gözəl bilir ki, bu belə deyil. Mən də lap ola bilsin çoxlarından çox da bilirəm ki, belə deyil. Minlərlə adam sizin cavan-cavan balalarınızı döyüş meydanında saxladı İlham Əliyev və güya aldığı da bir dənə lələ təpə olubdur. O lələ də daha bir anekdota çevrilib daha. Çünki adı var, özü yoxdur. Uzaqdan göstərirlər ki, bu təpəni almışıq, amma hələ onun yüzünü görən də olmayıbdır. Nafət də görübsə də. Hərçənd ki, bu hadisələrdən az çox xəbərdar bir adam kimi deyə bilərəm ki, əgər həqiqətən İlham Əliyevin ordusu, Azərbaycan ordusu o deyilən qədər güclü olsaydı, həmin müharibə vaxtı 5 rayon ölü yerdən heç olmasa 2 rayon tutmalıydı. Ona bu imkanı yaratmışdılar. Hətta Azərbaycan ordusu 8-10 kilometr içəriyə doğru da irəliləmişdi. Bu hücum İlham Əliyev çox deyir ki, ermənilər başladılar, bir cavab verdi, yalan söhbətdir. Qabaqcadan bəs necə olmuşdu ki, minə sahələrini təmizləmişdilər. Bu bir gündə bu qədər qoşun hissələrini, texnikanı gəlb eləmişlər cəbhə xəttinə. Onlar orada olmalı deyirlər. Bəs necə olmuşdu? Deməli, İlhamın əməli idi və şərait yaratmışdılar. Niyə görə deyirəm? Çünki Azərbaycan ordusu hücum eləyəndə erməni əskərləri səngərdə yatmışdılar. Yəni, onlara heç deyilməmişdi ki, hücum olacaq. Amma necə ki, oyandılar? Ondan sonra
Boydlar üstüne kaçdılar geri. Ve sizin balalarınızın cesedlerini saxladılar orada. Say hakkında müxtəlif fikirler var. İman azizdir. Konkret rəqəm demək çətindir. Millərləndir bu dəqiq. Amma bir şey deyim ki, döyüş dava qutarandan sonraki icazə verdilər tərəflər meyitləri yıxsınlar. Qarabağ tərəfi 3 saat ərzində yığdı öz meyitlərini apardı. Amma Azərbaycan tərəfi 3 günə yığdı. Özünüz hesaba vurun. Daha çox dəhşətlər oldu. O müharibədən sonra neçə-neçə analar indi də gözü yolda qalıblar ki, güya uşaqları itkin düşüb. Amma mən başa düşmürəm. Bu Qarabağ nə boyda yerdi ki, orada uşaqlar itkin düşüblər. Və heç olmasa o anaların, balalarının cəsədlərini gətirib verməyiblər ki, onlar dəfin eləsinlər. Bircə onu deyə bilərəm ki, məsələn, deyə bilmərəm, onlarla merit tərtərin şərab zavodunun zirzəmisinə atmışlar ki, ara sakitləşəndən sonra götürərlər, amma gələndə görüblər ki, meyitlər iyilənib yaxın gediləsi döyür. Və necə məsələni həll eləsinlər, onların hamısını yandırıblar. Allah lənət eləsin onlara. Allah onların valideynlərinə səbir versin. Bax, İlham Əliyevin aprel savaşı budur. Çox şeylər orada var, çox şeylər deyə bilərəm, amma əsasını deyirəm, mayasını deyirəm. Yəni, bu ilin birinci 6 ayı boş-boş danışıqlar idi. Aprel ayında bu hadisə olandan sonra da ancaq gecə gündüz apreldən danışdılar. Ortada bir şey olmadı. Sonra da başladılar ki, bəs Rusiya prezidenti Putin'in planı var, nə bilim Sergey Lavrov'un planı var. İlin axırına kimi 5 rayon qaytarılacaq, 3 rayon qaytarılacaq. İndi il tamam olur. Rayonlar necə getmişdirsə, elə də gediblər. Heç qayıtmaq fikirləri də yoxdur. Bu İlham Əliyevin xarici siyasəti. Ona görə də bu xarici siyasətin, bu fəaliyyətin bir adı var. Bu dövlətin, onun prezidentinin İlham Əliyevin xarici siyasəti fiyasko. Böyük bir biabırçılıqdır. Yəni, yoxdur belə bir siyasət. Əgər belə bir siyasət olsaydı, heç olmasa, haradasa bir deyərdi ki, filan yerdə nəsə ələ gətiriblər. Bircə dənə yeganə məsələ var ki, məsələn, bu enerji daşıyıcıları məsələsində ola bilərdi ki, nədənsə söhbət gedə bilsin. Onun da zibili çıxdı indi bu yaxınlarda, bu günlərdə. Yəni, Cənub Qaz Kəməri ki deyirlər, onunla əlaqədar indi son vaxt Amerika Avropa mətbuatı gündə yazırlar ki, sən demə orada da böyük mafiyoz qruplar birləşiblərmiş, maliyyələşmə çirkin pulların hesabına gedir və ona görə də bunun da zibili çıxıbdır. Belə xarici siyasətlə dövlət yaşaya bilməz. İndi keçək daxili siyasətə. Ötən ildə bu haqda sizə danışmışdım ki, 2015-ci ildə İlham Əliyevin o analogsuz inkişaf edən iqtisadiyyatı birdən-birə iki dəfə devalvasiyaya getməli oldu. Fevral və mart aylarında milli valyuta, yəni manat devalvasiya olundu. Nəticədə devalvasiya anında manat iki qat ucuzlaşdı. İndi isə Azərbaycan mətbuatının verdiyi məlumatlara görə artıq 1 dolları Azərbaycanda 2,5-3 manata satırlar. Yəni 200-300-400% milli valyuta ucuzlaşıbdır. Valyutanın ucuzlaşması da hələ bircə valyuta ilə başa çatmır. Yəni bəla üstündən gəlməsə bir bəlaya nə var ki? Valyuta ucuzlaşandan sonra qiymətlər qalxır. Və onun da bariz nümunəsi bu yaxınlarda oldu ki, Tarif Şurası qazı təqribən 2 dəfə 100%, işığı da təqribən 73% qaldırdılar. Ümumən 13 il ərzindəki İlham Əliyev prezidentdir. Sizin vətəndaşlar üçün qazın qiymətlərini 33 dəfə qaldırıbdır.
işığın qiymətlərini də 6 dəfə qaldırıbdı. Çox rəqəmlərdən biləm ki, yormayayım sizi. Amma təsəvvür edin, 13 ildə qaz ixrac edən bir dövlət öz əhalisinə satdığı qazı 33 dəfə qaldırıbdı. Başqa qiymətlərin hansından danışaq daha? Ölkədə iqtisadi həyat donub, ticarət donub, xaricdən mal gətirmə mümkün deyil. Onu ancaq ən evlər klanının üzvləri gətirə bilirlər. O, gələn maldan da bu cəmatın cibinə bir qəpik yetmir, çünki onlar vergi rüsumları vermirlər, gətirib özləri üçün satıb, öz pullarını yığırlar, mərkəzi bankdan təzədən dollarını dəyişdirirlər, bu dollarlarda hamısını ötürürlər xaricə. Son vaxtlar özünüz mətbuatda oxuyursunuz ki, Azərbaycandan kütləvi şəkildə qızıl daşıyırlar, brilliant daşıyırlar və s. Yəni, kimin imkanı yoxdursa bu pulları xarici banklarda yerləşdirsin, qızıl alıb, brilliant alıb qoymuşdur, indi onları xaricə çatmaq istəyir. Onların da bəzilərinin yolda tutulmayıb, bəzilərini tuta bilmirlər və beləliklə pul Azərbaycandan qaçır. Bu, İlham Əliyevin daxili siyasəti. İndiyə qədər bu haqda əvvəl də yazmışam. Kimi deyim, danışdırırdınsa, deyir ki, əşi İlham Əliyevin o qədər pulu var ki, ona işim güc çatmaz. İndi məlum oldu ki, İlham Əliyevin pulu da yoxdur. Azərbaycan dövlətinin Mərkəzi Bankının hesabında cəmi 4 milyard dollar pul qalıbdır. Onların dediyinə görə, Allah bilər, bəlkə heç o qədər də deyil, lap deyə 4 milyard dollar qalıb. Bu 4 milyard dollar da ancaq ticarət dövrəsini təmin etməyə qadir deyil. Ona görə də cəmaatın ümidi qalıb bir Allaha, bir də ki, xaricdən kimin uşağı ona pul göndərirsə 5-3 manat onun hesabına bir təhə dolanırlar. Azərbaycanlıların əksəriyyəti də 3 milyondan çox Azərbaycanlı bilirsiniz ki, Rusiyada yaşayır və burada da iqtisadi böhrandır. Düzdür, burada yaşayan əhali o böhranı o qədər də hiss etmir, çünki rublu öz ticarətini eləyir, alverin eləyir, onu o qədər hiss eləmir. Ancaq o Azərbaycanlı ki burada işləyir, o rublu dollara çevirməlidir ki, göndərsin öz valideynlərinə, öz uşaqlarına, onda başıma başlayır. Bu günlərdə bazarın yanında bir cavan oğlan telefonda danışırdı, görünür Azərbaycanla danışırdı. Bəşdən danışırdı, belə hesab edir, yayın ətrafda hamı ruslardır, heç gün başa düşmür. Deyir, evi tikilmişsin oğlu, hara gəlirsən, burada bir təhər başımızı dolandırırıq, dilənçi günündəyik, pis gündəyik, gəlmə bu yanlara da. Yəni, daha Rusiyaya da gəlməyin adı yoxdur. Adam gələ bilər, öz gündəlik çörəpunu çıxarda bilər. Amma bəs qalanları. Bax, İlham Əliyev, bütövlükdə Əliyevlər rejimi Azərbaycanı gətirib bu cür bankrot vəziyyətində çıxardıblar. Düzdür, çox sinirlərinə döyürlər ki, ay, bizim 35 milyard valyuta rezervi ehtiyatımız var. Amma o da sözdür. Çünki hətta o pullar varsa da, o pullar Avropada, Amerikada hamısı qiymətli kağızlardadır və o pulları heç kim İlham Əliyevə verməyəcək. Və İlham Əliyev heç o səviyyədə deyil ki, ağzını açıb desin ki, o pulları mənə verin. Sübut istəyirsiniz, onu da sizə deyim. Əgər doğrudan da İlham Əliyevin o pullara əli çatırdısa, onda niyə görə Beynəlxalq Valyuta Fondunu, Asiya Bankını, Dünya Ticarət Təşkilatını gecə gündüz dilə tuturlar, yalvarırlar onlara ki, Azərbaycana kredit verin. Parlamentin deputatı Qudrət Səngulyev özünü öldürür ki, heç olmasa 35 milyardan 1 milyardını gətirək Azərbaycana, batırıq. Və niyə gətirə bilmir? Çünki onu verən yoxdur ona. O pulların sahibi var. Çünki bu dünya belə qurulub. İndiyə qədər İlham Əliyev o pulların hesabına yaşayırdı. İndi pulun davamı gəlmir. Doğrudur, İlham Əliyev hələ nöyt satır xaricə. Deyərsiniz ki, o nöqtdən bəs pullar gəlir axı. Əlbəttə gəlir. Amma İlham Əliyevin dədəsi o vaxt Avropa net şirkətlərinlə o əsrin sazişini imzalayanda elə bir formula qoymuşdu ki orada.
70 dolara kadar neftin kıymeti, bir barrel neftin kıymeti 70 dolara kadar olsa o pulun çoğu harcı firmalara, şirketlere gelir. Azerbaycan kapı kuruş kazanır. 70 dolardan yukarı olanda çoğu Azerbaycan'a çatır. Ne kadar neftin kıymeti 100, 120, 140 dolarıydı Azerbaycan kazanırdı. Ama indi 51, 52, 55 dolara satılır neft hele ki bir yaxşı rəqəmdir. Ama o pullar kazanç bir pulun cibinə gelir. O Azerbaycan'a da kapı kuruş çatır ki o da İlham Əliyevin, Rövnaq Abdullayevin, obrisinin, obrisinin cib xərci. Ona görə də indi başlayırlar, nə edirlər? Başlayırlar. Daha bu neft mədənlərini, avadanlıqlarını daha təmir eləyən də yoxdur. Ona görə hər 2-3 aydan bir Allah göstərməsin, uzaq eləsin hamımızdan. Amma nə edir? Fakt budur. Bir fəlakət olur, cəmaatın uşaqları burada da qırılır. Lap bu günlərdə 9 nəfər neftçi yenə də dənizdə itibdir, heç mehdərini tapa bilmirlər. Və oradan bəziləri deyəndə ki, bu neft şirkəti niyə görə bu avadanlıqları, qurğuları, estakadaları təmir elə bir vaxtında tez onların ağzından vururlar ki, bu İsrail prezidenti gəlmişdi bura, ona görə xarici kəşfiyyat orqanlarının təxribatı ola bilər. Yəni dünyanın bütün dövlətlərinin heç bir işi gücü yoxdur, onların nəzəri gecə gündüz Azərbaycanın üstündədir. İsrail prezidentinin adını çəkdim. Qoy onun haqqında da bir kəlmə söz deyim. Azərbaycanda siz bilirsiniz ki, hökumət mətbuatı gecə gündüz indi yazır ki, hə, Netanyahu gəldi, bununla da İlham Əliyevin bütün problemləri həll olundu. Həll olunmadı. Azərbaycan dövləti rəsmi məlumat verir ki, indiyə qədər İsraildən 5 milyard dollarlıq silah alıbdır. Ay başınıza dönün. O 5 milyard dolları versəydilər, mənim nənəm çoxdan qəbirdən xort deyib özü gələrdi İlham Əliyevin görüşünə. Niyə gəlməsin İsrail prezidenti ki? Gəlib, hələ bir 5 milyard dollar da bundan sonra alacaq. Bu bir tərəfi. İkinci tərəfi. Məgər Netanyahu gəlməsəydi, başqa İsrail vətəndaşları Azərbaycanda yox idi ki, axı Azərbaycanda çox adamlar bilirlər ki, İlham Əliyevin ətrafı doludur İsrail vətəndaşları ilə. Hamısı yüksək maaşlarla, 35-40 min dollar ayda maaş alanı oturublar, müxtəlif dövlət təhlükəsizlik xidmətində, administrasiyada və s. və s. yerlərdə oturub işləyirlər. Onların İlham Əliyevin yaxın məsləhətçiləri də bunlardır. Yaxşı, bunlar belə ağırlıdırsa, bəs niyə görə Azərbaycan iqtisadiyyatı bankrotdur indi, xarici siyasəti bankrotdur? Niyə? Çünki, ay başınıza dönüm, məsələ məsləhət verəndə deyil. Məsələ məsləhət qanmayandadır. Axı, bu qanmazlara kim nəsiyyət verir, versin. İsrail olmasın, Amerika Birləşmiş Ştatları olsun, Barack Obama özü gəlsin otursun, Donald Trump özü gəlib otursun. Bu qurtların əlində kim baş aça bilər? Kimdir onların sözünə baxan? Hər nazir bir oliqarxdır. Hərənin öz bankı var. Özü üçün pulu alır, dəyişdirir, satır. Qara bazarın, dollar bazarının həcmi 500 milyon dollardır. Hardandır bu? Hardandır? Cəmatda o qədər pul var. Bunu həmin o mərkəzi bank verir. O nazirlərə, onların banklarına, onlar da ötürürlər. Qara bazarda hərif deyilir, bir manat yarıma satsınlar. Dolların birini satırlar 3 manatdan. Belə yerdə nə İsrail prezidenti, nə Amerika prezidenti, şeytan da baş çıxara bilməz. Ona görə də belə şeylərdə inanmayın. Bu sözlərin hamısını ona görə deyirlər ki, sizin başınızı aldatsınlar ki, sən demə, bəs İlham Əliyev belə böyük adamdır ki, belə böyük kişilər onun salamına gəlir. Onlar böyük kişilər ancaq öz xalqı üçün. Öz xalqına da xidmət edirlər. Və nə qədər lazımsa da xidmət edəcəklər. Ondan Azərbaycana nə istəyir, nə də soyuq olmayacaq. Ona görə də bu əziz gündə qanınızı çox qaraltmaq istəmirəm, amma sizə söz vermişəm, həqiqəti olduğu kimi deyirəm. Ona görə də bilin, Azərbaycan dövlət kimi, hökumət kimi, iqtidar kimi bankrotdur. Bundan sonra indən belə heç kimin ona köməyi çata bilməz. Heç kim onu xilas edə bilməz. Ola bilər ki,
çox güman var ki, məhz bu 17-ci ildə onun axırı çatacaq. Hələlik niyə görə Azərbaycana o qədər baxan yoxdur? Səbəb məlumdur. Hələlik ortada Suriya məsələsi var. Ortada Türkiyə məsələsi var. Başqa məsələlər var. Hələ növbə ora çatmayıbdır. İnşallah o növbə ora çatanda onunla sizin üçün gec olar. Öz başınıza özünüz çarə qılın. Bayram, bayram yerində. Hərçənd ki, bilirəm, çoxlarınızın heç bayram eləməyə imkanınız yoxdur. Sizə arzum budur ki, həmişə bayram eləmək imkanınız olsun. Günləriniz hamısı qoy bayram olsun. Amma ağıllı olun, ayıq olun. Bilin ki, bu dövlətin axırı çatıbdır. Və bu dövləti axırını çatdıran İlham Heydərovlu Əliyev və onun ətrafıdır. Nə qədər bunu tez başa düşsəniz, bir o qədər də sizin hər gələn yeni iliniz sizin üçün bayram olacaq. Salamat qalın. Mən gedirəm ziyarətə, ziyarətə, ay Zöhrə, necə dözəsən bu həsrətə, bu həsrətə, ay Zöhrə. Mən gedirəm ziyarətə, ziyarətə, ay Zöhrə, necə dözəsən bu həsrətə, bu həsrətə, ay Zöhrə. Zaman ve Hayat programının muhterem izleyicileri merhaba.
bir yılı daha geride bırakıyoruz. Geçen bir yıl zarfında ben bu programda çeşitli meselelere değindim ve özellikle de bölgemizde yani yakın şartta vuku bulan hadiseler konusunda sizlere elimden geldiği kadar yardımcı olmaya çalıştım. Ve bu hadiseler konusunda sizleri aydınlatmaya gayret ettim. Maalesef bu geçen bir yıl zarfında bölgemizde herhangi bir değişiklik yok. Yine Suriye ve Irak'ta kan gövdeyi götürüyor. Yemen'de de durum Suriye'ninkinden hiç farklı değil. Tek teselli Halep'in Irak-Şam İslam Devleti'nden yani IŞİD canilerinden temizlenmiş olması. Rus Hava Kuvvetleri desteğindeki Beşar Esad güçleri nihayet Halep'i geri almayı başardılar. Tabii bu durum Beşar Esad rejiminin güçlenmesini artırdığı gibi Rusya'nın da Suriye'de güçlenmesine neden oldu. Elbette ki Suriye'de güçlenen Rusya demek yakın şartta da güçlenmiş duruma geldi. Bilindiği üzere Amerikalılar da Musul'u IŞİD'den temizlemeyi kararlaştırmışlardı. Hatta Musul harekatı Halep harekatından aylar önce başlamış. Ayrıca Amerikalılar Musul'un IŞİD güçlerinden temizlenmesinden sonra Rakka'ya da bir harekat düzenleyeceklerini ve bu harekatı Kuzey Suriye Kürtleri tarafından gerçekleştireceklerini açıklamışlardı. Ancak Halep'te durum değişince Amerikalılar da tavırlarını değiştirdiler. Bundan iki gün önce Pentagon temsilcisi kalkıp bir beyanatta bulundu. Ve dedi ki Musul ve Rakka harekatı daha iki yıl sürer. Yani bu Musul ve Rakka düzenlenecek olan harekatın Amerikalılar tarafından iki yıl daha ertelendiği manasına gelir. Neden ertelediler? Bunun birçok sebepleri var ama başlıca sebep Halep'in IŞİD güçlerinden geri alınmasının bölgemizdeki yani yakın şarttaki tüm dengeleri değiştirdiği ve Amerikalıların yalnız Suriye'de değil aynı zamanda Irak'taki hesaplarını karıştırdığı manasına gelmektedir. Demek ki Musul'a düzenlenen harekatın asıl amacı şehrin IŞİD canilerinden geri alınması değil, IŞİD'in tekrar Amerikalıların kontrolüne geçmesiydi. Aksi takdirde Halep harekatından hemen sonra Amerikalıların Musul harekatını iki yıl daha ertelemesi açıklanamaz. Burada sorun sadece Amerikalılar da değil, Türkiye de durumunu gözden geçirmek zorunda kaldı. Halep'in
IŞİD'den geri alınmasından sonra geçen çarşamba Rusya, Türkiye ve İran Dışişleri Bakanları yani Hariciye Nazırları Moskova'da toplanarak bir beyanatta bulundular. Bu beyanata göre bu üç ülke IŞİD'e karşı Beşar Esad rejimini destekleyeceklerini açıkladılar. Rusya ve İran öteden beri zaten Beşar Esad rejimini destekliyorlardı. Buna karşın Türkiye ve özellikle de Cumhurbaşkanı Recep Tayyip Erdoğan ta 2011 yılının Mart ayından bu yana yani Suriye'de iç savaşın baş göstermesinden bu yana her Allah'ın günü Beşar Esad'a hakaretler yağdırıyor. Onun bir cani olduğunu, bir katil olduğunu, kendi halkını katleden bir faşist olduğunu, mutlaka görevden ayrılması gerektiğini her Allah'ın günü söylüyordu. Şimdi ne oldu da Amerika'nın müttefiki ve NATO üyesi Türkiye kalkıp İran'la Rusya saflarında yer almayı kararlaştırdı. Bunun birçok nedeni var. Başlıca neden de Türkiye tarafından Amerika'ya atfedilen Kürt programı. Yani Türkiye, Amerikalıların Türkiye'nin güneyinde bir Kürt kuşağı oluşturacağından bahsediyor. Ve bundan da büyük endişe duyuyorlar. Neden? Çünkü bunu Türkiye'nin milli güvenlik politikasına sekte vurduğunu iddia ediyorlar. Şimdi bu Kürt kuşağı konusunda kesin bir şey söylemek mümkün değil. Ancak Amerikalıların Kuzey Suriye Kürtlerini desteklediği apaçık ortada. Türkiye'de, Türkiye'nin güneyinde eğer yeni bir Kürt kuşağı oluşturulursa bu zaman aynı zamanda Türkiye'deki Kürtleri de harekete geçirir. Bundan büyük bir endişe duyuyorlar ve şimdi Türk Silahlı Kuvvetlerine mensup birlikler Özgür Suriye Ordusu ile birlikte El Baba bir harekat düzenlediler. Bu harekat şimdilik başarıya ulaşmadı. Bu harekat Ağustos'un 24'ünde düzenlenmişti. Harekatın düzenlenmesinden hemen sonra Türk Silahlı Kuvvetleri Genelkurmay Başkanı çıkıp açıklama yapmıştı. Elbap IŞİD'in elinde ve demişti ki Genelkurmay Başkanı 72 saatte biz Elbap'ı IŞİD canilerinden temizleriz. Onun hemen ardından Türkiye Savunma Bakanı 2 hafta süre vermişti. Yani 2 haftada Elbap IŞİD güçlerinden temizlenecek. Sonra Türk Silahlı Kuvvetlerine mensup birlikler Menbiç'e hareket edeceklerdi. Menbiç'te biliyorsunuz Kuzey Suriye Kürtlerinin elinde. Aradan 130 gün kadar bir zaman geçti. Hala Elbap IŞİD'den temizlenecek. Bu başarıya ulaşır mı? Belki ulaşır. Ancak Amerikalıların eğer bir Kürt projesi varsa Suriye'de Türk birliklerinin Menbiç'e girmelerine izin vereceğini sanmıyorum. Ayrıca Türk Silahlı Kuvvetleri Rakka üzerine de yürüyeceklerdi.
eğer Amerikalılar Rakka'nın IŞİD'den temizlenmesini 2 yıl erteliyorsa, Türkiye'nin Rakka üzerine yürümesine izin mutlaka vermeyeceklerdir. Velhasıl ortalık karma karışık. Her yerde kan gövdeyi götürüyor. Bunun bütün sonuçlarına Suriye halkı katlanıyor. Irak'ta Irak halkı katlanıyor. Demek istediğim şu: Amerikalıların başlıca amacı bölgedeki kaosu korumak ve bu kaosu kontrol edilebilir bir hale getirmektir. Aksi takdirde Musul harekatını 2 yıl ertelemez. Musul'dan sonra Rakka'da bir harekat düzenlemekten vazgeçmezlerdi. Yani önümüzdeki yıl da bu yıldan farklı olmayacak. Ve bu kanlı hadiseler, Suriye'de iç savaş, Irak'ta terör, Yemen'de iç savaş yine aynı hızıyla sürecek. Yani iyimserlik için herhangi bir sebebimiz yok. Ben sadece önümüzdeki yılın bölgemiz halkları, özellikle Suriye, Irak ve Yemen halkları için hayırlara vesile olmasını temenni eder. Yeni yılınızı şimdiden kutlarım. Yeni yılda görüşmek üzere. Kalın sağlıcakla.